Salam əlbəttə, TV xəbərin saat 15 buraxılışını Rəhim Əzizdiləsoğlu təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımızla tanış olarq. İşğaldan azad edilən ərazilərdə aşkar olunan silah sursatın sayı açıqlandı. Azərbaycanda 2022-ci il üzrə kişilərin və qadınların pensiya yaşı məlum oldu. Avropa ölkələrində mikron ştambına yoluxma səbəbi ilə kəskin artdı, məhdudiyyətlər sərtləşdirildi. Vətəndaşların nəzərinə, mexaniki qaz sayğacları yanvarın 10-na də sıfırlanır. ünsə dairə ətraflı. İşğaldan azad edilən ərazilərdə aşkar olunan silah-sursatın sayı açıqlandı. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə 2021-ci il ərzində ərazi polis orqanlarının əməkdaşları tərəfindən tərk edilən hərbi mövqelərdən 225 avtomat, 102 qumbaradan, 68 plenyot, 64 tank və piyada əleyhinə idarə olunan raket sistemləri, 10 minadan quruçu, 8 hava hücumundan müdafiə sistemləri 721 qumbara, 100 29 minə 10 minlərlə müxtəlif çaplı mərmər və patronlar aşkar edilərək adiətə üzrə təhfil verilib keçirilən tədbirlərlə işğaldan azad edilən ərazilərdə yabanı halda bitən 17 tona yaxın çatana bitkisi yandırılaraq məhv edilib. İşğaldan azad edilmiş ərazilərimizin infrastrukturunun bərpası işləri sürətli şəkildə aparılır. Mədəniyyət paytaxtı Şuşa da nəinki infrastrukturun bir parçası olan telekommunikasiya məsələləri öz həllini təzrilə tapacaq, hətta yüksək sürətli internet xidməti istifadəyə veriləcək. Tezliklə işğaldan azad olan ərazilərdə bütün digər ərazilərimizdə də fəaliyyət tam bərpa olunacaq. 1972-ci ildə Şuşa şəhərindən anadan olmuşam. Buranı orta məktəbimi bitirmişəm. Burda böyük paşa çat çatmışam. Bu məcburi köçkünlü həyatında gedib ə, başqa aşağı rayonlarda ə, rabitə ilə məşğul olmuşam. 27 il orada mən rabitədə işləmişəm. İndi şükür Allah'a ki, gəlmişəm öz vətənimə. Öz vətənimdə bu rabitəni qurmağa ə, çalışırıq. İnsanlara Allah qoysa, gəlsinlər, hamısını telefon çəkməyə Tofiq dayı Şuşada ki müəssisə və yaşayış binalarının optik telekommunikasiya xidmətləri ilə təmin edilməsində birbaşa iştirak edir. Daha heç bir yerə getmək fikri yoxdur. Şuşaya böyük qayıdışı gözləyirəm deyir. Şəhər sakinlərinin telefon rabitəsini öz əlləri ilə bərpa edəcəyini əhd edib. Hazırda Şuşada həm də ik sakin və qonaqlar minimum 30 megabit saniyə sürətlə internet xidmətindən istifadə edə bilərlər. Şo şəhərində telekommunikasiya infrastrukturu müasir GPON texnologiyası üzərində qurulub. Yaxın zamanlarda işğaldan azad olunmuş digər ərazilərimizdə yurdlarına qayıdacaq vətəndaşlarımız üçün ə, internet və digər telekommunikasiya xidmətlərinin təşkili üçün geniş miqyaslı layihələrimizi davam etdirəcəyik. Məhsul standartlarla inşa edilən 1000 nömrə tutumlu optik şəbəkə məlumatların yüksək sürətlə ötürülməsinə və sabit internetə zəmanət verir. Xəyalə Əziz İsmayilov, İTV xəbər, Şuşa. Azərbaycanda 2022-ci il üzrə kişilərin və qadınların pensiya yaşı məlum olub. Bu ilin iyunun 30-unadək kişilərin pensiya yaşı 65 il, qadınların pensiya yaşı isə 62 il 6 ay olacaq. İlun 1-dən 2023-cü ilin 30 iyun tarixinədək kişilərin pensiya yaşı 65 il, qadınlar üzrə 63 il müəyyənləşib. Davam edir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ilə Ukrayna prezidenti Volodimir Zelenski arasında telefon danışıığı olub. Söhbət zamanı Joe Biden Ukrayna sərhədindəki vəziyyətin pisləşəcəyi təqdirdə Amerika Birləşmiş Ştatları və müttəfiqlərinin həll edici cavab verəcəklərini bildirib. Birləşmiş Ştatları Ukraynanın suverenliyinə və ərazi bütövlüyünə sadiqliyini bir daha qeyd edən Axlaq rəhbəri Donbasda gərginliyin azaldılması üçün atılan addımları dəstəklədiyini vurğulayıb. Qeyd edək ki, Ukrayna və Amerika Birləşmiş Ştatları prezidentləri bunundan əvvəlki telefon söhbəti dekabrın 9-unda baş tutmuşdu. Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin isə koronavirusa yoluxub. Avropa ölkələrində isə Omikron ştamına yoluxma sayının kəskin artması səbəbindən məhdudiyyətlər sərtləşdirilib. Belə ki, Fransa'da açıq havada maska taxmaq məcburiyyəti yenidən e, gündəmə gəlib. Niderland və Almaniyada isə koronavirus məhdudiyyətlərinə qarşı keçirilən aksiyalarda toquşmalar baş verib, xəsarət alanlar var. Yeni Londonda koronavirus yoluxmaları ilə xəstəxanaya yerləşdirilən insanların sayının artması ilə başlayıb. 300-dən çox xəstə kəskin simptomlarla xəstəxanaya yerləşdirilib. Lakin parlament hələlik yeni məhdudiyyətlər tətbiq etməyi planlaşdırmır. Ölkə üzrə hər 25-ci adam koronavirus xəstəsidir. Bu pandemiya dövründə qeydə alınan ən yüksək göstəricidir. Təəssüf ki, 60 yaşdan yuxarı insanlar arasında xəstəxanaya müraciət edənlərin artdığını görürük. Fransa bu gündən etibarən 6 yaşdan yuxarı uşaqlar üçün maska rejimi tətbiqinə başlayıb. Belə ki, paytaxt və ölkənin digər iri şəhərlərində açıq havada maska taxmaq yenidən məcburidir. Rəsmilər Omicron ştamının 4 gün ərzində 200 minindən çox yeni yoluxmalara səbəb olduğunu bildirib. Amsterdamda isə polislə koronavirus məhdudiyyətlərinə etiraz edən aksiyacılar arasında toquşma baş verib. Bundan əvvəl Amsterdam bələdiyyəsi prokurorluq və polis təşkilatçılarının tədvirin təhlükəsiz keçirilməsini təmin etməkdən imtina etdiyinə görə, yanvarın 2-də şəhərdə COVID-19 ilə mübarizə məhdudiyyətlərinə qarşı nümayiş qadağan edib. Bu, iştirakçıların sayının 3000-ə qədər məhdudlaşdırılmasını nəzərdə tuturdu. Bununla belə təşkilatçılar 25000 insanın iştirak edəcəyini gözlədiklərini və şəhər boyu yürüş etmək niyyətində olduqlarını bildiriblər. Aksiya zamanı polis etirazçılara qarşı xidməti idd istifadə edib. Qeyd edilir ki, qarşıdurma zamanı onlarla insan xəsarət alıb. Aksiyan 30 iştirakçısı saxlanılıb. Almaniyan qres şəhərində isə hökumətin koronavirus məhdudiyyətlərinə qarşı etiraz aksiyası zamanı dördü polis olmaqla azı 10 nəfər yaralanıb. Aksiyada 400-ə yaxın insan iştirak edib. Polis təşkilatçılarının şəhərin küçələrində planlaşdırdıqları nümayişə icazə verməyib vəziyyət gərginləşib. Mühafizəçilər gözyaşardıcı qaz və dəyənəklərdən istifadə etməli olublar. Amerika Birləşmiş Ştatlarında isə omikron ştamının yayılması səbəbindən 2000 aviareys təxirə salınıb. Aeroportlar ciddi böhranla üzləşiblər. Minlərlə insan terminallarda qalıb. Ölkədə COVID-19 səbəbi ilə xəstəxanaya yerləşdirilənlərin sayı 30% artıb. Hər gün təxminən 90 min insan virusa yoluxur. Ölkənin müdafiə naziri Loyd Austin koronavirusa yoluxub. İranın hünövə proqramı ilə bağlı Viyana'da aparılan danışıqlar bu gün yenidən başlayacaq. Ha, bunu İranın xarici işlər nazilinin sözçüsü Səid Xətibsadə bu gün keçirdiyi mətbuat konfransında təib olub bildirib ki, danışıqlar İranla 4+1 formatı çərçivəsində iki tərəfli və bir neçə tərəfli formatda aparılacaq. Xarici işlər nazilinin rəsmisi qeyd edib ki, bu ölkənin Viyana'da növbə müzakirələrindəki nümayəndə heyətinin rəhbəri Əli Bağiri və müştərək komissiyanın koordinatoru Enriko Moura keçiriləcəkləri görüşlərdən sonra danışıqlar barədə ətraflı məlumat veriləcək. Bayram günlərində Azərbaycanda toylara görə cərmələnən şəxslərin sayı açıqlanıb Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, yanvarın 1-i və 2-sində Daxili İşlər Nazirliyinin Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyinin yanında Dövlət Vergi Xidmətinin nümayəndələri Bakı şəhərində və Respublikanın ərazisində 298 toy şənliyinin monitorinqini həyata keçirib. Monitorinq 295 Şadlıq rayonunda 3 şəxsə həyat yanı sahədə keçirilən şənlikləri əhatə edib. Nəticədə toy şənlikləri dərənin keçirilməsində xüsusi karantin rejimi qaydalarını pozduqlarına görə 5 nəfər epidemiya lehinə rejiminin sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə cərimə olunub, 93 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıblar. Vətənil 3000-ə yaxın şəhid ailəsi və müharibə əlillərinin mənzil və fərdi evlə 164 nəfərsa avtomobillə təmir olunub. Bundan başqa əlilliyi olan şəxslərin peşəkmə reabilitasiyası mərkəzinin yetirmələrindən 18 nəfər Ankaraya təcrübəyə göndərilib. Şəhid ailələri, Vətən müharibə əlilləri, əlilliyi olan digər şəxslər və sağlamlıq imkanları məhdud uşaqlar daxil olmaqla 4455 nəfər sanatoriya kurort və müalicə mərkəzlərinə göndərilib. Bu il ərzində 58 qız 50 6-sı oğlan olmaqla 114 uşaq övladlıq adəti. Həm mənzil təminatı, həm avtomobil təminatı növbəti ildə həyata keçiriləcək və növbəti ildə artıq ə, mən regionlarda fərdi evlərin istifadəyə verilməsi nəzərdə tutulmuşdur ki, onlardan artıq çoxunun tikintisindən başlanılıb, növbəti ilin əvvəlindən də vətəndaşlara həm fərdi evlər təmin olunacaq, avtomobil də eyni zamanda növbədə olan şəxslərimiz və Cənan El'dən yenidən növ növbədə olan şəxslər avtomobillərlə təmin olunacaqdır. İTV xəbər edir ki, sənətçilər duyarı şəkli, həm də təkəlduz sənətinin vətəni hesab olunur. Hazırda şəkildə dekorativ sənətin bu zərif növü ilə onlarla xanım məşğul olur. Onlardan biri də tanınmış təkəlduz ustası Vəfa Mustafaevadır pandemiyanın e, mənfi cəhədi olmaqla yanaşı, yəni müsbət cəhətdə bizə təsirlədi. Bacı məhəsenin bizə daima axtarışda oluruq və bu pandemiya dövrü bizə e, bir yol açdı. E, Fikirləşdik ki, nə eləyək, necə eləyək? Yəni bir sənətlə məşğul olaq və araşdırdıq, gördük, e, deməli, bütün dünyada hal-hazırda keçə sənəti bir ara ölmüşdü. Am ancaq bu hal-hazırda dövrdə, yəni e, ikinci həyatını yaşayır. Eləcə də Azərbaycanda yəni ikinci həyatını yaşayır. Bir çox yerli və xarici sərgi və festivalların iştirakçısı və laureatı Vəfa Mustafaeva sənətdə daim yenilik yaradır. Tikiş ustası bu dəfə bacısı ilə keçəkçilik sənəti və təkəlduz tikmələrini birləşdirərək maraqlı sənət nümunəsi ərsiyə gətirib. Təkəlduz ustası keçəkçiliyin çətin ağır sənət olduğunu deyir. Keçə hazırlayarkən Qaraqabğ yunundan istifadə edən usta bu qədim diyarın gözəlliklərini də əl işlərində əks etdirib. 20 prosedura var. Deməli, yunu alırıq və onu özümüz yuyuruq, sabunla yuyub, qurudub, sonra yenidən deməli açırıq. Açandan sonra bu yunu belə stolun üstünə səririk, onu başlayara yoğurmağa, döyəşdirməyə, sonra düstmələməyə, yəni gürbəcü prosedurlar. Sonra ən axırda, yəni belə bir dairə halına oxşar bir xammal ə, yəni əmələ gəlir. 20 ilə yaxındır təkəlduz sənəti ilə məşğul olan Vəfa Mustafaevanın yaratdığı yeni bədii tikmən nümunələri Emalatxanaya gələn turistlər və sənətsevərlərin marağına səbəb olur. Səbinnə Şükürova, Rəsim İslamov, Bəxtiyar Ataev İTV xəbər şəkli Mexaniki qaz sayğaclarından istifadə edən Azərqaz abunəçiləri üçün güzəştli limit bu il yanvarın 1-dən sıfırlanmalı idi. Qurumdan bildirilib ki, yanvarın 4-ü bayram günü olduğundan qaz sayğaclarında göstəricilərin fiziki olaraq oxunuşu yanvarın 10-na dəy davam edəcək. Göstəricilərin oxunduğu gün abunəçi üçün hesabat dövrüdür və həmin gündən etibarən yeni il üzrə güzəştli limit həddindən istifadə başlayır. Sayğac göstəricisinin daha tez qeydə alınmasını istəyən abunəçilər qurumun Tap üzrə 077 310 4104 nömrəsinə dekabrın 31-indən etibarən sayğacın göstəricisinin fotosunu göndərə bilərlər. Nömrəni təkrarlayırıq: 077 310 4104. Azərqazdan həmçinin bildirilib ki, abunəçilərin narahatlığının heç bir əsası yoxdur. Vətəndaşların sayğacı hansı tarixdə sıfırlanıbsa, illik oxunuş gələn ilin həmin tarixinə qədər davam edəcək. Bütün proses yanvarın 10-na dəy yekunlaşacaq. Azərbaycanda sabah ağ gözlərindən hava şəraiti də açıqlanıb. Belə ki, yanvarın 4-də Bakıda Vabşurun yarmadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyinin ara bir güclənəcəyi bildirilir. Havanın temperaturu gecə 3 dərəcədən 5 dərəcəyə qədər isti, gündüz isə 7-10 dərəcə isti. Bakıda gecə 3-5 Gündüz 8-10 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin axşam bəzi dağlıq rayonlarda yağıntılı olacağı qeyd ediləcəyi bildirilir. Qərb küləyi ayırar gecələrdə ara bir güclənəcək. Və sonuncu xəbərimiz Saudi Arabistanın Tabuk regionunun sakinləri isə yeni ilin ilk günlərini xoş sürprizlə qarşılayıblar. Cəbəl Əl-Vəfs bölgəsində yağan qar krallığın vətəndaşlarını da bu bölgəyə cəlb edib. Sakinlər ağ örtüyə bürünmüş dağların ətəyində toq qalayıb. Saudi Arabistan üçün nadir olan bu təbiət hadisəsinin fotoşəkillərini çəkərək sosial şəbəkələrdə paylaşıblar. Qonşu ölkə Qətərdən də turistlər Cəbəl Əl-Vəfs -Əl bölgəsinə axın ediblər. Onlar bu ərazidə ökələrini özlərini Avropadakı kimi hiss etdiklərini deyiblər. Meteoroloqlar isə Tabuk regionunda qarlı hava şəraitinin bir neçə günə hələ davam edəcəyini qeyd edirlər. Assalomu alaykum, mən sizə bu saatda çatdıracağam. Bunlardan ibarət idi studiyada rəyimiz İdris Soludaydı. Axşam buraxılışında saat 21:00-də görüşməyə dəyər.